Azərbaycan Sovet Dövlət Xadimi, Azərbaycan SSR Ali Soveti Rəyasət Heyətinin sədri, Azərbaycan SSR Maliyyə Naziri, Azərbaycan SSR Yerli Sənaye Naziri, SSR Ali Soveti Rəyasət Heyətinin sədri müavini və 8-9-cu çağırış deputatı Qurban Xəlilov 15 noyabr 1906-cı ildə Cənubi Azərbaycanın Kəhralan kəndində, Fəhlə ailəsində anadan olmuşdur. Əmək fəaliyyətinə 1923-cü ildə Bakıda başlamışdır. 1933-cü ildə Azərbaycan Neft İnstitutunu bitirib. 1932, 1935 və 1937-ci illərdə Bakıda, Kirov adına zavodda mühəndis, sex rəisi işləmişdir. 1935-1936-cı illərdə Sovet ordusuna xidmət etmiş, 1937-1942-ci illərdə leytenant Şmidit, Kirov, Jirinsk adına maşınqarma zavodlarının direktoru, 1942-1945-ci illərdə Azərbaycan KP Bakı Şəhər Komitəsinin katibi vəzifəsində çalışmışdır. Qurban Xəlilov Azneft, Azərneft Kəşfiyyat Birliyinin rəis müavini, tikinti trestinin müdiri, Naxçıvan Muxtar Respublikasında tikinti idarəsinin rəisi, Azərbaycan SSR tikinti materiallar sənayesi nazirinin müavini işləmişdir. Qurban Xəlilov 20 mart 2000-ci ildə Bakıda vəfat edib.